Salam. Milli Məclisdə yeni siyasi partiyalar haqqında qanun layihəsi ilə bağlı ictimai dinləmələr keçirildi. Dinləmələrin iştirakçısı, millət vəkili, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsənquliyev studiyamızın qonağıdır. Qüdrət bəy, ictimai dinləmələr oldu və ümumi rəy bundan ibarətdir ki, 30 yaşı olan siyasi partiyalar haqqında qanun müasirləşməlidir, modernləşməlidir. Razısız mı bu fikirlə? Əlbəttə. Ona görə razıyam ki, Azərbaycan doğrudan da öz inkişafında yeni bir mərhələyə qədəm qoyub. Yəni, həmin dinləmələr də qeyd olundu. Biz 44 günlük savaşda vətən müharibəsində möhtəşəm bir qələbə çalmışıq. İnsanların şuurunda, ictimai siyasi təfəkküründə böyük dəyişikliklər baş verib. Buna görə də Azərbaycanda mütləq siyasi islahatlar dərinləşdirilməlidir. Mən buna həmin siyasi islahatlar istiqamətində bir addım hesab edirəm. Bunun dalınca yəqin ki, başqa siyasi qərarlar da olacaq ki, Azərbaycanda güclü siyasi sistem olsun, Azərbaycanda güclü partiyalar olsun, Azərbaycanda siyasi rəqabət güclənsin, hökumət üzərində müxalifət nəzarəti olsun və s. Bu partiya Azərbaycanda, bu qanun Azərbaycanda güclü partiyaların yaranmasına xidmət edəcək, partiyaların təmərküzləşməsinə xidmət edəcək. Əlbəttə, bu qanun ictimai müzakirəyə çıxarılıb və ictimai müzakirəyə çıxarılanda da qeyd olunub ki, bu, biz bütün təklifləri almağa, onlar üzərində işləməyə hazır. Yer gəlmişdən, yəni, ictimai müzakirə nümunəsi də yenidir də bu. Media haqqında qanunda da belə oldu. Azərbaycanda çox az sayda, Mahir bəy, qanunlarda biz belə də ictimai müzakirə keçiririk, dinləmələr keçiririk və s. Yəni, bu praktika ilə geniş bizdə yayılmıyor. Mən elə həmin o dinləmədə də söylədim ki, hakimiyyətin məqsədi burada bəd olsaydı, pis niyyət olsaydı, onda heç bunu ictimai müzakirə çıxarılmazdı ki, 2 ay öncə, sonra partiyaların hamısının iştirakı ilə dinləmə keçirilməzdi ki, bunu elə parlamentin müzakirəsində çıxarılmasına 3 gün qalmış, parlamentin daxili nizamnaməsinə uyğun olaraq paylayardılar deputatlara və bu formada da qəbul edərdilər. İstədiyini iqtidar qəbul edə bilərdi. Parlamentdə də çoxluq bilirsiniz ki, iqtidar partiyasında. Ona görə də əslində iqtidarın da istədiyi odur ki, doğrudan da Azərbaycanda proseslər irəli getsin və güclü siyasi partiyalar yaralsın. Biz Cənubi Qafqazda tək ölkəyik ki, parlamentdə müxalifət fraksiyası yoxdur. Ümumiyyətlə, fraksiya yoxdur bizdə. Fraksiyasız fəaliyyət göstəririk parlamentdə. Yəni, bu da bizim ölkəmizin imicinə mənfi təsir göstərir. Ona görə də hakimiyyət bu istiqamətdə müəyyən addımlar atmaq fikrindədir və əslində bu xoş niyyəti də qiymətləndirmək lazımdır. Kimin təklifləri varsa, o təklifləri versinlər. Bax, mən uzun müddət parlamentdəyəm, kifayət qədər parlamentar təcrübəm var və orada biz o texniki dəyişikliklər istinə olmaqla elə bir qanun olmur ki, mən ona təkliflər vermiyim. Yəni, bu da həmin qanunlardan biri. Yəni, təkliflər vermək lazımdır. Əgər doğrudan da sonda görünsə ki, birinci, ikinci oxunuşdan qanun keçdi və heç bir təklif nəzərə alınmadı, doğrudan da orada konstitusiya zidd müddəalar var, əlbəttə, o zaman etiraz da eləmək lazımdır. Amma ilkin olaraq ictimai müzakirə çıxarılmış layihəni bu cür belə də, topla, tüfənclə qarşılamaq və burada hansısa bir pis məramın olmasını söyləmək hesab edirəm ki, doğru, düzgün deyil. Mən diqqətlə qulaq asmışam, buna kəskin bunun əleyhinə çıxış eləyənlər. Siz də qeyd edirsiniz ki, bir mənalı qarşılanmır bəzi qüvvələr tərəfindən. Həmin qüvvələr onsuz da nə mütərəqqi qanunlar qəbul olunsa da belə antitezlərdə onun əleyhinə çıxış eləyəcəklər. Məsələn, biri nədir? Biri ondan ibarətdir ki, niyə partiya üzvlərinin adları reyestrə daxil olunmalıdır? Və hökumət bundan istifadə edib ki, partiya üzvlərinə təzyiq eləyəcək. Və mən də deyirəm ki, yaxşı, bu partiya terror təşkilatı deyil ki, onun üzvləri gizli saxlanılsın. Və misal da çəkdim ki, tək bələdiyyələrə namizəd vermək üçün 15 mindən artıq adam lazımdır. Hələ onun müşahidəçilərini də götürsək, hərəsində bir müşahidəçi, nə bilim, seçki komissiyalarına, məşvərət səs yüklü üzvlər, 40-50 min adam lazımdır. Yəni, bu adamların da hamısının anket məlumatları dövlət orqanına, yəni seçki komissiyalarına təqdim olur. Burada hansı gizlilikdən söhbət gedə bilər? Amma söhbət ondan gedir ki, bunun niyə lazımdır? Onda kimsə soruşa bilər ki, bu reyestdir. Hazırda tutaq ki, 1000 nəfər partiya yaratmalıdır qanunla. Bir də görürsən, artıq heç partiyanın 50 dənə də üzvü qalmayıb. Vaxtı ilə
partiyanı təsis ediblər, sənədləri təqdim ediblər Ədliyyə Nazirliyinə. İndi o adamların hamısı dağılışıb çıxıb gedib. Amma o yenə də partiya adını qoruyur, saxlayır, partiya adından bəyanatlar verir və s. Amma indi tələb olunur ki, ildə iki dəfə həmin o reyestrdə partiyalar borçludurlar ki, məlumat versinlər. Onların sıralarını neçə nəfər tərk eləyib, neçə nəfər partiyanın sıralarına daxil olub. Sonra sayın çoxluğu ilə bağlı da ki, o 10 min nəfər məsələsi. Düşünürəm ki, fikirlər səsləndirildi ki, Azərbaycanda əhali çox da siyasi baxımdan aktiv deyil. Ona görə bu rəqəmi azaltmaq lazımdır. Və düşünürəm ki, yəqin ki, bu rəqəm azaldılacaq. Mənim də yanaşmam yəni bundan ibarətdir. Amma sayın müəyyən qədər artırılmasına ehtiyac da var. Yəni, partiya yaratmaq çox da asan bir məsələ olmamalıdır. Cırtdan partiyalar ən azı birləşərlər də, heç olmasa. Və axırıncı müsavat partiyasından Quba Dibadoğlu da küstü getdi, özünə bir partiya yaratdı. Əslində bundan sonra o partiyaların dağılmasını da qarşısına alacaq, partiyalarda o parçalanmalarını da qarşısına alacaq. İnsanlar fikirləşəcəklər ki, o iddialı insanlar. Gedib yeni partiya yaratmaq çətin məsələdir. Yaxşı olar ki, qalım həmin partiyanın daxilində mən mübarizəni davam elətdirim. Bu partiyaların təmərküzləşməsinə də yol açmış olacaq. Qaldı ikincisi, bəzi şəxslər də özlərinin biraz da belə markalarını qaldırmaq üçün deyirlər, bu qanun sırf bizə görə qəbul olunur ki, bizi ləğv eləsinlər. Əslində, Konstitusiyanın 149-cu maddəsinin 7-ci hissəsi var və orada qeyd olunur ki, fiziki və hüquqi şəxslərin hüquqi vəziyyətini ağırlaşdıran qanunun geriyə qüvvəsi yox. Əslində, bu qanun şamil olunacaq bundan sonra partiya yaratmaq istəyən şəxslərə. Və qanunda da qeyd olunur ki, siyasi partiyalar haqqında qanun, yəni siyasi partiyalar öz fəaliyyətlərində Konstitusiyanı, bu qanunu və digər normativ hüquqi aqları əsas götürüldü. Başqa müddialar da var. Məsələn, orada elə məsələ var ki, bu mənəvi məsələdir, amma o layihəyə daxil edilib. Məsələn, bir şəxsin bir partiyanın üzvü olmaz. Əlbəttə, bu tam doğrudur. Amma bunu partiyaların yoxlamaq imkanları yox. Tutaq ki, kimsə gəlib bizim partiyaya... Reyestr olanda məlum olacaq da. Onda gələk partiyalara, dediyim kimi, xüsusi proqram versinlər ki, və partiyaların həmin reyestrə daxil olmaq imkanı olsun ki, partiya mənsubiyyəti var yoxsa yox, yoxlasınlar. Ad familiyasına həmin o proqrama daxil eləyəndə partiya görsün ki, bu adam başqa bir partiyanın üzvüdür. Amma sən bunu bugün yoxlayarsan, dediyim kimi, iki gündən sonra gedib başqa, belə deyək də, bir partiyaya ərizə verə bilər. O zaman ərizə verəndə orada görünüləcək ki, artıq bu başqa bir partiyanın üzvüdür. Bax, belə məsələlər var ki, dediyim kimi, ona texniki imkanlar yaratmalıdırlar. Əgər partiyaya belə imkanlar verilməyəcəksə, tutaq ki, o müddianın ora daxil olması doğru deyil. Yaxşı, başqa bir müddia var, 20 il ölkədə yaşamış şəxsin partiyaya təsis etmək hüququ. Yəni, bu da Konstitusiyanın təməl prinsiplərinə ziddir. Biz bilirik ki, ölkədə yalnız məhdudiyyət Konstitusiyada nəzərdə tutulub ki, prezidentliyə namizəd son 10 ildə ölkədə yaşamalıdır. Amma partiya sədri prezidentdən mühüm vəzifə deyil ki, həm də bu ictimai birlikdir. O ictimai birlikdə 18 yaşına çatmış şəxs, tam fəaliyyət qabiliyyəti olan istənilən fiziki şəxs, yəni seçilmək hüququna malikdir və onlar da partiya təsis eləyə bilərlər. Sonra partiyanın, belə deyək, daxili orqanlarının yaradılması ilə bağlı qanunda çox geniş yer verilib. Hesab edirəm, bu məsələlərin çoxu buraxılmalıdır, məsələn, siyasi partiyanın özünə ki, o partiyanın daxili nizamnaməsində öz əksini tapsın. Qeyd eləndiyim kimi, yəni, təkliflər ola bilər, təkmilləşdirmə xarakterli ola bilər və bu çox normaldır, Mahir bəy. Amma o müqamət göstərən tərəf təklif də vermir axı. Sadəcə olaraq deyir ki, biz bunu bəyənmirik. Çox təəssüf ki, dediyim kimi, mən onların argumentlərinə qulaq asıram. Həqiqətən də mən ciddi bir argumentə rast gəlmədim. Yaxud deyirlər ki, niyə seçkidə iki dəfə iştirak eləməyən partiya ləv oluna bilər? Aslında partiyanın işi elə seçkidə iştirak eləməkdir. Partiya məhz seçkilərdə iştirak eləmək üçün yaradılır da. Partiya nə ilə bağlı yaradılır ki? Deyirlər, siz bundan imkan verməyəsiniz ki, biz seçkiləri tutaq ki, baykot eləyək. Əslində, o iki dəfə iştirak məsələsi o seçkini baykot etməyin qarşısını almır. Baykot etmək nədir? İnsanları çağırırsan ki, seçkiyə qatılmır. Sən bir dənə də namizəd irəli sürüb, tutaq ki, indi hal-hazırda Azərbaycanda 125 dənə bir mandatlı dairə var. Onun birindən namizəd irəli sürüb, amma bütün seçki məntəqələrinə həm müşahidəçilər təyin edə bilərsən, həm partiya olaraq məşvərətçi səs yüklü üzv təyin edə bilərsən və
insanları da çağırırsan ki seçkiyə gəlməyin və sənin həmin müşahidəçilərin də o qanun pozuntularına qeyd olar. Evet. Yoxsa sən oturub evdə pasiv forma. Heç bir əlində əsas olmaya seçki başa çatır və sonra da bəyan edirsən ki seçki saxtalaşdırılır. Bax bu bunun qarşısı alınır. Əslində dövlət siyasi partiyaları daha aktiv və fəal olmağa səsləyir, amma bu boykotun dediyim kimi qarşısını almır. Dövlətin də əslində məqsədi o olsaydı ki başqa bir məqsədi olsaydı, onda heç bu normanı daxil eləməzdi ki, deyər də ged otur evindən nə istəyirsən danış, mən də burada istədiyimi eləyim. Yəni bəlkə də dediyim kimi iqtidar öz maraqlarından çıxış eləsə, həmişə iqtidarı nədə biz tənqid eləmişik. Ona görə tənqid eləmişik ki, həm də həmin düşərgə xüsusilə də bunun üstünə gedib ki, hakimiyyət stimullaşdırır yeni partiyaların yaranması, partiyaların parçalanmasını. Yaxşı, onda belə çıxır ki, indi sizin dediyinizin iqtidar əksinə eləyir də. Və iqtidar öz maraqlarından çıxış eləsə, bəli, Azərbaycanda bu vəziyyət onu qane eləməlidir. Niyə? Dağınıq, 50-60 partiya, parlamentdə 13 dənə partiya təmsil olunur, hərəsi bir-bir. Fraksiya yoxdur, iqtidar istənilən qanunu asanlığıyla parlamentdə keçirir və s. Ciddi nəzarət yoxdur, hökumətin üzərində müxalifət nəzarəti. Əslində, öz marağından çıxış eləsə, bu iqtidarın, indiki vəziyyət iqtidarın marağındadır. Amma iqtidar daha güclü partiyaların olmasını istəyirsə, burada artıq dövlətin maraqları önə çəkilir. Əslində bunu qiymətləndirmək lazımdır ki, iqtidar güclü rəqib istəyir. Buna gətirəcək ki, dediyim ki, xırda partiyalar var, bax o müzakirələr də əsaslandı, təmərkizləşmə prosesi gedəcək, onlar bir araya gələcəklər, rəqabətə davamlı olsunlar. Orada müxtəlif təkliflər vermək olar, məsəl üçün təklif vermək olar ki, hansısa partiyanın 10 minindən artıq üzvü varsa, o partiya namizədlər irəli sürəndə imza toplanmasın və s. Qanunda bu cür əlavə, dəyişikliklər, çox müxtəlif təkliflər ola bilər. Amma yenə də deyirəm, qanun təkmilləşdirilməlidir, cilalanmalıdır. Layihənin müəllifləri də bunu dəfələrlə bəyan edirlər ki, təkliflərinizi verin, axı bu layihədir, hələ heç nə baş verməyib. Birinci, ikinci oxunuşdan keçəndən sonra görsəz ki, yox, heç bir dəyişiklik olmadı, ta ki, konstitusiya zidd müddəalar var, onda da deməlisən ki, bax, bu konstitusiya ziddir. Bu, tutaq ki, beynəlxalq standartlardan çox uzaq bir müddəadır və s. və eləq. İkincisi də ki, mən həmişə söyləyirəm onu son vaxtlar, biz hər zaman o qərb standartlarını əsas götürməməli. Bilirsiniz, qərb standartlarını götürürük, axı bizim cəmiyyətin inkişaf səviyyəsi ilə qərb cəmiyyətin inkişaf səviyyəsi eyni deyil. Mütləq qanunlar hazırlananda yerli xüsusiyyətlər, yerli insanlarımızın o siyasi inkişaf səviyyəsi... İstoxanında biz keçmiş adət hüququ. Bəli, demokratik dəyərlərin nə dərəcədə oturuşması, siyasi mədəniyyət məsələsi, bütün bunların hamısı nəzərə alınmalıdır ki, sən bəzən götürərsən, o ifrat bir demokratik qanun qəbul edərsən, o nəinki ölkədə demokratiyanın inkişafına töhfə verməz, əslində ölkədə əsasız çəkişmələrə, xaosa, sabitliyin pozulmasına yol aça bilər. Yəni, yerli xüsusiyyətlər mütləq nəzərə alınmalı. Onda heç milli parlamentlərə ehtiyac olmaz ki, keçmiş sovet dövründə belə bir SSRİ Ali Soveti qəbul edirdi. Belə yazırdı, SSRİ və müttəfiq respublikaların tutaqçıda cinayət qanun vericinin əsasları. Və bütün müttəfiq respublikalarda onun əsasında öz yerli qanunlarını qəbul edirdilər. O tövsiyələr əsasında. Belə olacağı təqdirdə onda hansısa bir mərkəzdən qanunları qəbul edirlər, respublikalara da deyirlər ki, bunun əsasında siz işləyin. Və yerli parlamentlər, yerli qanunverici orqanlar ona görədir ki, onlar mütləq yerli xüsusiyyətləri nəzərə alsınlar. Qudret bəy, ictimai dinləmələr keçirildi, təkliflər dinlənildi, hələ ki, layihə formasındadır siyasi partiyalar haqqında qanun. Nə gözləyirsiniz bundan sonraki proses sizcə necə olacaq? Mən hesab edirəm ki, o səsləndirilən təkliflər, onların içərisində o qərəzsiz, ağıllı, konstruktiv yanaşmalar oldu. Onlar hamısı öyrəniləcək və mütləq o qanunda öz əksini tapacaq. Mən işçi qrupun üzvləri ilə də söhbət eləmişəm və onlar da bəyan eləyiblər ki, ölkənin siyasi rəhbərliyinin iradəsi ondan ibarətdir ki, yerli xüsusiyyətlər nəzərə alınmaqla beynəlxalq standartlara cavab verən bir qanun hazırlansın və bu qanun doğrudan da ölkəmizdə siyasi sistemin inkişafına və çox partiyalı sistemin güclənməsinə imkan yaratsın. Əslində, indiki o dağınıqlığın qarşısı alınsın. Bax, o dinləmələrdə mən baxdım, 50-dən artıq partiya var da,
hazırda qeydiyyatdan keçmiş. Çoxunu mən nəsifətdən tanımırdım. Birinci dəfə səslərini eşidirdim. Onların heç bir faallığı yoxdur ölkənin ictimai siyasi həyatında. Valla, mən bilmirəm ki, onları hardan tapdılar, necə ortaya çıxartdılar həmin o partiyaları. Amma düşünürəm ki, Azərbaycanda doğrudan da bu sahədə yeni bir qanunun qəbul olunmasına ehtiyac var idi ki, partiyaların fəaliyyətinə müəyyən mənada həm də bir nəzarət olsun ki, partiyada partiya kimi fəaliyyət göstərirsə, onun maliyyələşməsi məsələsi qanunda öz əksini tapır, dediyim kimi. Partiyaların daxili strukturunun demokratik olması məsələsi, ondan sonra partiyaların dediyim kimi maliyyələşməsi məsələsi, hesabatlılığı, şəffaflığın təmin olunması, daha güclü siyasi partiyaların yaranması. Bunların hamısı qanunda bu və ya digər formada biri biraz çox, biri biraz az, amma bir məqsəd kimi qarşıya qoyulub ki, bunlar olsun. Bunlar olacağı təqdirdə isə düşünürəm ki, cəmiyyətimiz bundan faydalanacaq və biz bu da ölkədə demokratiyanın inkişafına öz tövbəsini vermiş olacaq. Qudret bəy, siz də xatırlatdınız, elə mən də, məsələn, elə partiyalar var ki, heç adını bilmirik. Xalq, milli, belə sözlərdən istifadə edərək, tutaq ki, bir partiyada düşünürlər, sədirdən başqa heç kim yoxdur. Ona qalsa, hər öz evində bir partiya yaradar, amma bu yeni qanun sizcə bir ələnmələrə səbəb olacaqmı? Mütləq, mən belə düşünürəm. Ona görə ki, əslində, Prezident Administrasiyasında o yeni şöbənin yaranması ilə bu prosesə start verildi. Əslində, bu partiyaları, bu, dedim də, o qanunverici orqanla və siyasi partiyaları, iş şöbəsi, özü çoxu tapıb bunları çıxadıb ortaya. Hələ biz Sərdən Zarafatından deyirik ki, bu yeni konfigurasiya ölüləri diriltdi. Şeyx Nasrullah ölüləri dirildənmədi, amma bu siyasi partiyaların bu yeni konfigurasiyası bu partiyaları diriltdi. Əslində, bundan da cəmiyyətə təqdim olundu ki, baxın, ölkədə bu qədər partiyalar var, amma bunları heç siz tanımırsınız. Deməli, bəzi hallarda o problemin üstünə getmək üçün əvvəlcə o problemi açıb ortaya qoymaq lazım. Ki, bu problemin kökü hardadır, mahiyyəti hardadır, bu hardan qaynaqlanır. Axı, Sovet İttifaqı dağılanda SSRİ-də tək partiyalı sistem olub, orada tolerantlıq olmayıb, partiyada pluralizm olmuyor, yad fikirlilik olmuyor, sonra yad fikirlərə dözümlülük dediyim kimi də olmuyor. Buna görə də, məsələn, AXC, görün neçə yerə parçalandı. Vaxtı ilə xalq hərəkatı kimi yaranmışdı. Birliyi idi, o partiya deyildi, birliyi idi. Amma AXC-nin rəhbərliyində, onun idarə heyətində təmsil olunan şəxslərin istisnasız olaraq hər biri özünə bir partiya yaradı. Yəni, bu da nəyi göstərirdi? Onu göstərir ki, kimi-kimdən sözü belə tutmurdusa, xoşu gəlmirsə, deyirdi, mən getdim özümə bir partiya yaratmağa. Yəni, müzakirələrdə də qeyd olundu. Bu partiyaların çoxunun, açıq sizə söyləyirəm ki, ideologiyası bəlli deyil. Bu liberaldır, bu sosial-demokratdır, nə biləm, bu mərkəzçi partiyadır, bu mühafizəkardır, nə biləm, və s. Yəni, sağ tamarı, sol tamarı formada belə bir şey yoxdur Azərbaycanda. Bilinmir ki, hansı partiya, hansı xəttin, tutaq ki, tərəfdarıdır. Yaradıblar, baxsan, hamısının proqramı eyni. Bir-birinə köçürdürlər çoxsa. Bəli, hamısının proqramı, nizamnaməsi oxşar, hamısının proqramı eyni. Ona görə də bu sahədə bir tənzimləməyə ehtiyac var. Dövlətin də əsas funksiyası ondan ibarətdir ki, o ictimai münasibətləri bir sahmana salsın, sistemləşdirilsin. Yəni, qanunverici yolu ilə ictimai münasibətləri tənzimləsin. Düşünürəm ki, bu yeni qanun, indi biz onun üzərində işləyəcəyik, o bizim komitədə ayrıca əlavə artıq parlamentdə, plenar iclasda ümumi müzakirə çıxalınmamışdan öncə müzakirə olunacaq. Orada hər sözün üzərində dayanacaq, hər müddəanın üzərində dayanacaq. Mən qeyd elədiyim kimi, məsələn, bizim partiyanda çoxlu təklifləri var. Bəzi təkliflərimizi vermişik əvvəlcədən. Amma indi layihə təqdim olandan sonra tutaq ki, orada partiyalar çıxış edirdi, deyirdi, filan müddəanı biz vermişik hökumətə təklif kimi. Layihədə öz açısını tapıb. Tutaq ki, bizim ona münasibətimiz bir mənalı deyil və biz onu deyəcəyik, müzakirə edəcəyik. Ola bilsin ki, məsəl üçün, orada yenə də bizim partiyanın, tutaq ki, Bütöv Azərbaycan Xalq Cəbhəsi partiyasının istədiyi bütün məsələlər öz açısını tapmayacaq. Niyə? Axı, o qanun tək bizim istəyimizlə qəbul olunmur, dediyim kimi, gör, nə qədər partiya var.
O partiyaların hamısının fikirleri bir ümumiləşdirilməlidir. Elə olunmalıdır ki, nəsə səni qani eləməsə də çox şey səni qani eləsin. Yəni bu formada müzakirələrdən keçəcək və biz əminəm ki, normal bir qanun qəbul edəcəyik. İnşallah. Qüdrət bəy, çox sağ olun. Studiyamıza gəldiniz və suallarınızı cavabladınız. Siz sağ olun, Mahir bəy. İmkan yaratdınız. 30 yaşı olan siyasi partiyalar haqqında qanunun yenilənməsi ehtiyacı yaranıb və siyasi partiyaların təşəbbüsü ilə yeni qanun layihəsi hazırlanıb. Bir neçə gün əvvəl bu qanun layihəsinin ictimai müzakirəsi keçirildi. Həmin müzakirələrin iştirakçısı Milli Məclisin deputatı, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsənquliyev studiyamızın qonağı idi. Sağ olun.